Harda miyadə ziyan deyib ki, 1000 manatdan çox ziyan deyib. Elə qardaşımın xəsarət demirəm. Özüm də ki, 15 sutka yatmışam ədalətsiz yerə. Proz əməkdaşları gözümün altını qaraltmışdı. Heç bir mənə həkim təklifi eləmədilər. Mən elədim, dedi ki, öz üzrə sağalacaqsan. Masallı rayon sakini Ceyhun Qurbanov haqsızlıqla üzləşdiyini bildirir. Mübahisəli torpaq sahəsi olan şikayətçi iddia edir ki, onun bütün sənədləri qaydasında olduğu halda qarşı tərəfin heç bir sənədi yoxdur. Amma o bununla bağlı hansı instansiyaya müraciət etsə də ona qarşı haqsızlıq olur. Şikayətçi polis əməkdaşı tərəfindən döyüldüyünü də iddia edir. Torpaq mübahisəsidir. Torpaq mənim pay torpağımdır. Dövlət o vaxtda ayırıb. O şu qanuni sənədlərim var bunlardır hamısı. Məhkəmənin qərarı var. Qarşı vətəndaşların heç bir sənədi yoxdur. Məhkəmənin peçatı. Neçə dəfələrdən polisə müraciət etmişəm, məhkəmələrə müraciət etmişəm. Polis elə başımdan belə yəni veridə çıxır gedir. Bu gün də axırıncı gündə polislər gəldi öz faydəbəldə torbağımda. Məni aldatdılar apardı şöbəyə. Əmrəsonov gəldi ki, sifatıma. Bəli, Habir Əmrəsonov, Masalların polis şöbəsinin rəisi, işçilərindən birlikdə məni acısız atlar kafenin üstünə. Qolum da qandalda, amansızlıq yerə o qədər məni döydülər ki, sifatımda göyərti, ağzımdan qan gəldi. Nə mənə çörək, su verdi. Neçə gün saxladılar sizi? 15 gün. Nə vaxt buraxıblar? Buraxıblar 20-si bizi. Gün orada axşam üstü buraxdılar. Dedilər ki, bir müraciətim, dedim, hər şikayət edə bilərəm, bədənim ağrıdır. Dedi, get dərdi kimi deyirsən, deyil. Qanun yoxdur biz üçün. Harda miyadə ziyan deyib ki, 1000 manatdan çox ziyan deyib. Elə qardaşımın xəsarət demirəm. Özüm də ki, 15 sutka yatmışam ədalətsiz yerə. Proz əməkdaşları gözümün altını qaraltmışdı. Heç bir mənə həkim təklifi eləmədilər. Mən elədim, dedi ki, öz üzrə sağalacaqsan. Gözümün altına təpik vurdu, əlim də qandalda, ac susuz qaldı, üstümə götürdü, suyu tökdü. Şey, lazımsız suyu, ayaqoldan götürdü, üzr istəyirəm ifadəmə görə. Tökdü suyu üstümə, dedi, sən kimi vətəndaş ölməlidir, bizə lazım deyil. Nətə ilə mən ölməliyim? Mən başqa sizdən çörək istəmirəm, pul istəmirəm. Mən öz paybəli torbağım üstünə, ümumi lider hedərləyib o torbağı bizə ayırıb, 22 şot pay torbağıma düşür. Vətəndaşların heç bir əsası belə sənəti olmadan mənim torbağıma yönəlsinlər, biz ora gedə bilmirik. Uşaqlarımız, gəlinlərimiz şey, təhqir altında qalır, hücum çəkirlər üstümüzə, evimizə hücum çəkirlər, polis orqanlarına müraciət edərək heç bir baxmırlar. Onlar deyir, biz neft yaşlarında işləyirik, neftin oyca. Bizim pulumuz sənin pulumuza çata bilməz. Adamımız adam, hamısı onlar Əzrailovdu, adamlardır, yekəbər. Ona görə ki, heç bir rayon onlardan bacara bilmir. Rayonda da ki, bizim yetişməyəcək. Nə prokurorluq baxır, nə məhkəmə baxır, nə icra başçısıdır. Mirxas vardı, şey, Mirqiyas oğlu. 7 rayonun qaçıdır, cənub zonasının. Mirxiyas, şey, kapitandır. Mən deyir, 500 manat ver, mən səni sutqa aparmayım. Dedim, nəyə görə verməliyəm mən? Mənim aradan 500 manatım var ki, mən aradan gəlir ki, mən 500 manatı sizə verim. Qayt dedi ki, özün bilərsən. Mən səni qoyacam sutqaya. Ya bu gecədən tap mənə 500 manat ver, dedim, inək. Başladı, bir də Vüqar adlı şəxs, ana adı Çaskov, kapitan. Onlar üçü mənə o qədər döydü, polis əməkdaşları bütün hamısı. Səhər də Əmir Aslanov gəldi, dedim, bəlkə rəisə, araşdırır ki, vətəndaş niyə belə hərəkət eləyib. Ona görə mənə Əmir Aslanov da gəldi, sifatıma neçə dənə yumruq əzib zərbə vurdu, başıma təpik, qarım, qolum da qandalda. Məktubda müraciət eləmişəm, hələ cavabını gözləyirəm. Xahiş eləm, birinci Azərbaycanın prezidentindən bu xahiş eləm, bu ədalətsizliyi ortadan götürülsün, onların cəzası verəcəm. Mən cəzamı almışam, kimsəni təhqir eləyəmə görə. Görüm, polisin o boyda Əmir Aslanov polis rəisinin ixtiyarı var, vətəndaşıdır. Bu səbəbdə yaranıb torpaqdan. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.